İmanla Bəhrəm elə bir uşaqdılar ki, həyatda heç kəs incitməyən bir uşaqdılar. Hamısını çox istəyirdi, dost tanışı, qohum əqrabanı sevən bir uşaqdılar. Atası onları Rusiyaya aparmaq üçün, oxumağa aparmaq üçün. Mən də onlardan getdim Rusiyaya. Biz bir yerdə, Rusiyada, üçümüz bir yerdə qalırdıq. Hər gün məktəbə gedib gələrlər. Bir gün məktəbdən gəldi, Astarxanda oxuyurdular, dənizçiliyi oxuyurdular. Gəlib mənə deyəndə ki, ana, müəllim mənlə söz söhbəti düşüb, mənlə düz gəlmir. Soruşdum ki, niyə ikinci kursda oxuyurdular? Dedi, ana, erməni müəllimi mənə əl uzatdı görüşmək üçün. Mən onun əlini itələdim. Dedim, sənin əlin mənim xalqımın qanına batıb. Sənlə mən görüşmərəm. Heç vaxt da səni, siz kimiləri bağışlamarıq biz, Azərbaycan xalqı. O uşaqla düz gəlmədi o müəllim. Məktəbdən məcbur olduq, çıxırdıq. O məktəbdən ikinci kursdan uşaqları çıxartdılar. Məktəbi ləğv elədi uşaqlar, erməni.